Deməli uşaqlar, yeni bir paketimiz gəlib və bu bizə Amber Walletdən gəlib. Görək içində nələr və nələr yox, unboxing eləyəcəyik. Alətlərimiz var burada. Sadəcə mən dəqiqləşdirə bilmirəm ki, bunu nə ilə açım. Plastik qutusuna mənə elə gəlir ki, bu yaramayacaq, alınmayacaq. Atverka ilə burada məncə də alınmayacaq. Mənə elə gəlir ki, gəlin elə çox uzatmayaq və qayçı ilə davam edək unboxing eləməyə. Görək içəridə nə var. İçəridə belə bir maraqlı bir maraqlı stikerlər var. Amber'in Wallet bilirsiniz, mən şişlədirəm bu cüzdanı. Onun stikerləri var, hansını ki mən burada yapışdıracağım, yer veriləyəcəm. Və belə bir hansısa bir həmçinin belə bir stiker var maraqlı. Və burada həmçinin də burada bəzi stikerlər var. Stikerlər yenə. Və belə bir maraqlı Amber.com saytı olmaqla belə bir maraqlı papaq. Bilirsiniz, məndə belə papaq artıq var idi. Binance'dan artıq Amber Wallet'dən də belə bir papağımız var və bunu istifadə edəcəyik. Çox maraqlı. Və baxaq görək növbəti nədir bizdə? Burada var bizdə bir dənə belə bir... Nədir bu belə? Bu nasıl böyük bir şeydir? Nəsə dəsmal üçün bir şeydir ya nəsə? Harada nasıl var buna? Öyle olmayan problem. Bunu açmaq da. Aha. Ve burada da böyle bir Amber.com saytı. Yani saytın ümumiyyətlə Amber Wallet'in logosu olan çox enteresan bir belə bir dəsmaldır bu, nə biləyək ki, belə haradasa belə istifadə etmək üçün, yəni çiğnə atmaq üçün falan peşməkar. Gördüyünüz kimi baxın, belə bir maraqlı bir şey göndəriblər. Və elə uşaqlar raspakovka elədik, unboxing elədik və baxdıq. Papaq burada, bu da burada və maraqlı stikerlərdən hansılar ki gedəcək Xaladenik Qazada. Bu da var. Əla, like edin videonu mütləq şəkildə, kanala abunə olun ki, xəbəriniz olsun belə şeylərdən. Maraqlı unboxinglər gələndə təbii ki videosunu çəkib qoyacağım ki, siz də baxasınız maraqlı.